Yadında mı? Yadında mı? Biz həmişə tələsdikcə hər görüşə, qaça-qaça, yora-yora, ruhumuzdan xeyli sonra yetirmişdik özümüzü. Danışıram söz düşəndə. Biz ilk dəfə görüşəndə dərdə düşdük gözümüzlə. Niyə onu da özümüzlə götürmüşdük özümüzü? Məhəbbətdən bir vaxt çaşıb, sevə-sevə uzaqlaşıb, ağladıqca uşaq kimi, özümüzə qonaq kimi gətirmişdik özümüzü. Ayrılanda son dəfə biz lal durmuşduq, aciz-aciz, gözlərdə yaş gilə-gilə, elə bil ki, son mənzilə ötürmüşdük özümüzü. Sevgi bizi bizdən aldı, bizi bizsiz yola saldı. Gec də olsa baxaq bir də, biz sevgini tapan yerdə itirmişdik özümüzü. Biz sevgini tapan yerdə itirmişdik özümüzü.